İran Ermənistana ali rütbəli hərbi müşavirlər göndərib. Bu barədə İranın Azad İran Telegram kanalı erməni kütləvi informasiya vasitələrinə istinadla məlumat yayıb. Hərbi müşavirlər Ermənistan ordusunun döyüş hazırlığının yüksəldilməsi üçün bu ölkəyə göndərilib. Yazıda həmçinin bir müddət əvvəl İrana məxsus pilotsuz uçuş aparatlarının Azərbaycan sərhəddində uçuş həyata keçirməsi də xatırladılıb. Qeyd olunub ki, İran PUA-larının kəşfiyyat uçuşları təsadüfi deyil, məqsəd yönlü xarakter daşıyır. Belə ki, bununla İran Naxçıvanda keçirilən təlimlər və Azərbaycan ordusunun Qarabağdakı bölmələrinin yerdəşmələri barədə Ermənistana məlumat ötürür. Erməni mətbuatı yazır ki, İran erməni qüvvələrini Azərbaycana qarşı gücləndirmək üçün Ermənistana yüksək səviyyəli hərbi məsləhətçilər göndərib. İranın hədəfi Azərbaycanın işğal olunmuş ərazilərinin qalan hissəsinin azad edilməsinin qarşısını almaqdır. Bu arada Azərbaycanla bağlı Ermənistana casusluq hədəfi ilə Tehrandan qalxan İranın kəşfiyyat pilotsuz təyyarələri Azərbaycan-Ermənistan sərhəd bölgəsində kəşfiyyat uçuşları həyata keçirib. Bu uçuşların Qaragöl bölgəsində Azərbaycanla Ermənistan arasında sərhəd mübahisələrinin artması ilə üst-üstə düşməsi, Zəngəzur dəhlizi ilə bağlı müzakirələrin intensivləşməsi və Azərbaycanın Naxçıvanda geniş miqyaslı hərbi təlimlərə başlaması təsadüfü ola bilməz. Ekspertlər hesab edir ki, 44 günlük Qarabağ müharibəsi zamanı da gördüyümüz kimi, İran Azərbaycanın hərbi hərəkətlərini izləyərək bu məlumatları işğalçı və təcavüzkar Ermənistana ötürüb. Digər tərəfdən, İran Azərbaycanın işğal olunmuş ərazilərinin azad edilməsinə mani olmaq üçün praktik olaraq Azərbaycana qarşı və işğalçı Ermənistana dəstək üçün hərəkətə keçib. İran Parlamentinin Milli Təhlükəsizlik və Xarici Siyasət Komitəsinin sədri Müctəba Zünnuri Ermənistan-Azərbaycan sərhəddindəki vəziyyətə toxunaraq deyib. İranın mövqeyi açıq və qətiyyətlidir. Biz bölgədə hər hansı bir dəyişikliyi qəbul etmirik. Bölgə ölkələrinin ərazi bütövlüyü qorunub saxlanmalıdır. Sərhədlərimizin yaxınlığında bölgədən kənar hər hansı qüvvənin olması qəbul edilməzdir. Əgər onlar Ermənistan ərazilərinin bir hissəsini ələ keçirmək istəyirlərsə, bizim sərhədlərimiz dəyişiləcək, yəni yeni bir problem yaranacaq və bu da bizim üçün məqbul deyil. Keçmiş sərhədlər tam qorunmalı, İran İslam Respublikasının Ermənistanla birgə sərhədi olduğu kimi saxlanmalıdır. Qeyd edək ki, İran Ermənistanın həyata keçirməyə öhdəlik götürdüyü Zəngəzur dəhlizi məsələsində açıq şəkildə Ermənistanın yanında və Azərbaycanın qarşısında yer alıb.